Azərbaycan tolerantlıq nümunəsi kimi dünyada ən öndə gedən ölkələrdən biridir. Belə ki, dünyada dini, irqi ayrı seçkiliyin, dini zəmində qarşı durmaların artdığı bir dövrdə Azərbaycanda tolerantlıq dövlət siyasətinin tərkib hissəsidir. Azərbaycanda yaşayan asaylı xalqların dini inanclarına, adət-ənənələrinə hörmət ölkə siyasətinin aparıcı istiqamətlərindən biridir. Müxtəlif dini etiqadlara xidmət edən xalqlar əsrlər boyu sülh və əminamanlıq şəraitində bir torpaqda yaşamış, İslam dininin əsas din olduğu bir ölkədə yudaizm və xristiyanlığın da yaşaması, inkişafı üçün hər cür şərait yaradılmışdı. Əsrlər boyu Azərbaycanda fəaliyyət göstərən məscidlərlə yanaşı, sinagogların, kiliselərin də mövcudluğu və onların fəaliyyəti üçün bütün lazımi tədbirlərin həyata keçirilməsi buna nümunədir. Ölkəmizdə bugünədək müxtəlif dinlərin milli mənəvi dəyərləri, abidələri bərpa və mühafizə olunur. Azərbaycanda və bütün regionda 16 noyabr Beynəlxalq Tolerantlıq Günü kimi qeyd edilir. Bugün Azərbaycanda yalnız kilisə və sinagoglar deyil, eyni zamanda bir çox xristiyan, yahudi dini tədris müəssisələri sərbəst, heç bir maniə olmadan fəaliyyət göstərir və onlara dövlət tərəfindən qanun çərçivəsində lazımi dəstək verilir. Çünki dinlərə və dini fəlsəfi cəryanlara münasibətdə tolerantlığı ilə seçilən Azərbaycan xalqı bu özəl keyfiyyətinə görə nəinki şərqdə, hətta bütün dünyada fərqlənmiş və bu gün də fərqlənməkdədir. Hesablamalara görə, Azərbaycan əhalisinin təxminən 96%-ni müsəlmanlar, 4%-ni xristiyanlar, yahudilər, bəhailər, krişnalar və digər dinlərin mənsubları təşkil edirlər. Xristiyanlığın demək olar ki, bütün cəryanları ölkəmizdə təmsil olunmuşdu. Belə ki, Azərbaycanda pravoslav, katolik, lüteran və protestan təriqətlərin, eləcə də tarixi Alban kilisəsinin mənsubları olan xristiyanlar yaşayır. Biz hamımız Azərbaycan xalqının nümayəndələriyik. Bizim dini və etnik müxtəlifliyimiz bizim böyük sərvətimizdir.